ilahə hər bir insanı nəsə bir istək, bir sevgi, dünyanın yaranışı, daha böyücülüklərə, daha böyük sevgilərə çatması üçün dünyanı ilahi istəyinə uyğun nəsə bir istiqamətə yönəlməsi üçün yaradır. Xoşbəxt o insandır ki, ilahinin onu nə üçün yaratdığını, hara yönəldəcəyini və ilahiyə nə üçün lazım olduğunu duyur. İcibey də Allahın ilahımızın dünyanı düzəltməyə, dünyanı sevgiləşdirməyə son cəhdlərindən biri idi. Çünki ilahi görürdü ki günə Azərbaycanda bizim insanlarımız, soydaşlarımız ən adi insana ilahın yarattı, yaratdığı, onu yaratdıq ən adi hüquqdan, öz dilində təhsil almaq, özünü qorumaq, insani hüquqlarını və haqqında danışmaq, ə, dövlət, ə, dünya millətləri içində ə, özünü hiss etmək, yəni azad hiss etmək hüququndan məhrumdur. Kərkükdə bizim insanlarımız nə qədər böyülərdlər böyük əzablar içindədir. Və yaxud Uyğuristanda Çində bizim soydaşlarımız, Türk soydaşları, Uyğur soydaşlarımız nə qədər əzablar içindədir. Bütün bunların hamısı Elçbəy simasında ilahinin dünyanı dəyişdirmək cəhdləri idi. Və Elçbəy ona görə ə, ilahinin ə, yəni ə, Günə Azərbaycanlı olan hər bir insanımızın kiçik bir ağrılarına, kiçikcik bir, kişilik bir e, hüquq pozuntularına, e, orada bizim abidələrimizin dağıdılmasına, insanlarımızın təhqir olunmasına e, onun hər bir anı bir reaksiya idi. Həm də bu ilahidən gələn bir reaksiya idi. Və mən indi də doyuram ki, eşqə bu dünyadan getsə də göy üzündə o hər an yenə də bizim hər bir reaksiyamıza, hər bir ağrılarımıza ağlayır və ordan da yenə də təzəbəndən ilahının yanına, ilahının nətəyin yanına bizə təsir göstərməyə çalışır və bizi o ağır qüvvələrdən qorumağa çalışır və onları ilahının iradəsi ilə onlara təsir etməyə çalışır. Yəni Sakariyə bilir insandır, su insandır. O bir yanda kan benim, bir yanda Sakarya. Su akar yokuşlardan, hep basama, basama. Benimse alın yazan yokuşlarda susama. Her şey akır. Tarih, insan ve fikir, oluklar cift. Birinden ne akar, birinden kir. Fakat Sakarya başka Yokuş mu çıkıyor ne? Kurşundan bir iş binmiş Köpükten gövdesine Çırpılıyor yok Yokuşu sökmek için Eyvah Sakarya Kim demiş siyah vurulmaz Rabbim isterse sular Bülbül müklüm bulur Sırtına Sakarya'nın Düz tarih olur Yap böyle Bana Kefendir yatak Sana Ölümdür havuz. Oğuzlar dikilmiş bende. Sen kıvır. Ben gideyim. Son peygamber kıl ağız. Yolumun, Yolumun, Geysiyat Ankara'ya, Üzüste çok süründüm. Ağa kalk Sakarya. bilirsiniz ki Azərbaycanın müstəqil dövlətinin bərpə olunması ilə üçrəngli bayrağımızın bərpə olunması ilə əlaqəlı e, çox böyük siyasət dəyişiklikləri oldu. E, Deməyolar ki, bu gün e, Rusiyanın e, Qafqazda olan mövqeyini e, elçibəy siyaseti tənzimləməli oldu. Yəni bu gün Qafqazdan Azərbaycanda rus ordusu və qoşunları yoxdur. Gürcistanla, ə, Rusiyanın hərbi münasibətləri bəllidir. Və digər regionlarla. Bütün bunların kökündə, bütün bugünkü proseslərin kökündə Elçibey siyasəti dayanır. Çünki Elçibey 1992-ci ildə hakimiyyətə gəldikdən sonra o 1 illik hakimiyyətində cəmi 4 ay müddətində işğalçı ordunu Azərbaycandan çıxarmasa idi, Heç vaq bu günkü hadisələr baş verməzdi. Yenə e, hadisələr 200 illik durğunluğunda davam edər. Necə ki 200 il əvvəl O, Rusiya Qafqazı işğal elədi, Qafqazda ləvbər saldı, bütün o əks fikirlə insanları e, məhvelədi, böyük soyqırımlar elədi, millətləri məhvelədi və öz siyasətini yürütdü. Uruş ordusunun Qafqazdan çıxarılması çox böyük cəsarət istəyirdi. Mən e, elə bir e, bu dövrdə tanıdığımız şəxsiyyətlər arasında istər Elçibeydən əvvəlki hakimiyyət istər sonrakı hakimiyyətdə elə bir cəsarət sahibi tanımadım ki, bu addımı qərar verib atmağa gücü çatсын. Elçi bəyin üstünlüyü yolundaydı ki, o çox böyük ideoloq idi və dövlət xadimi kimi də çox böyük cəsarət sahib idi. Can Azerbaycan. Can Can, Can Azerbaycan. Toprağına can demişen. Toprağına can demişen. Suyuna ne Mecan ne demişen. Suyuna ne Mecan ne demişen. Canımı kurban, kurban demişen. Canımı kurban, kurban demişen. Ay gözüm canım, hey hey Azerbaycanım. hey Azerbaycan'ım, ay gözüm canım, hey hey Azerbaycan'ım, can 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 Azerbaycan, can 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 Azerbaycan. Karabağımda şuh bir bölüm var, Karabağımda şuh bir bölüm var. kimi böylelim var ay gözün tanem hey, hey Azerbaycan'ım. ay gözün tanem hey hey azerbajcanım jam jam hey jam hey, azerbajcan jam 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 azerbajcan suları şehit kanıdır suları şehit Ay gözüm canım hey hey Azerbaycanım Can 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 Azerbaycan Can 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 Azerbaycan Can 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 Azerbaycan Can can, can. Əbülfəz bəyin e, kimliyini, keçmiş həyat yolunu öyrənmək, yəni özrü, dövlət təhqiqatçılığı orqanlarının e, apardığı, yəni o zaman apardığı istintaq işinə baxmaq yetərlidir. Yəni bu istintaq işi onun e, fikrini, məramını, millətin halındakı rolunu və e, deməli iradəsini mən deyərdim ki, ortaya qoyur. Əbülfəz bəy Azərbaycanın ilk disidentlərindən biridir. Əbilfəz bəy e, SSRİ-də olan bəlkə də yeganə disidentlərdəndir ki, o e, dövlət təhlükəsizliyi orqanlarının agentlərini e, onların əlindən ala bilmişdi və onu necə deyirlər öz öz tərəfinə çəkə bilmişdi. O millətin nəsiridir. Əbilfəz bəy bir lider idi. O millətinin lideri idi. Əbilfəz bəy bir sevda ə aşiq idi. Bu sevda milləti olan sevgidən keçirdi və o ə millətinin azadlığın, müstəqilliyin, suverenliyin iman kimi qəbul edirdi. Ona görə də bir sözlə 20-ci əsrdə Azərbaycan xalqının yetirdiyi son dərəcə nadir şəxsiyyətlərdən biri olaraq zaman-zaman millətimizin yaddaşında qalacaq. xatırladan az az olan bir şey. Bu hiç xədur idi. Yox, əslində mahiyyətçi, səmim peyğəmbəri deyil. Səmim peyğəmbəri deyil. Səmim peyğəmbərlərinin doğulurlar, yaşayırlar və ölürlər. Və çox qəribədir ki, bütün peyğəmbərlər ölüb. Ancaq Qudretli Kəsəmdir. Bu səmim peyğəmbərləri deyil. Sistemdə canardağa gəl, sistemə düşür. Səmim dünyası bunu peyğəmbərləşməyə müvafiq edir, ancaq hər gün gəldiyini bilir. Vaqtadır ilyas əslində Türkün peyğəmbəridir. Və baxın mən nə istəyəcəm, gə kitablara baxın, kitablarda əgər vaxtınız varsa, imkan olsa ə, şeylə. Qırğızlarda, Qazaqstanda, Özbekstanda bütün xalq ədəbiyyatı tutmuş yazılı xalq ədəbiyyatı, yazılı ədəbiyyatı nə qədər Xıdır Peyğəmbərə istinad edir. Hamısında Xıdır Peyğəmbər gəlir. Xıdır Peyğəmbərin adı, Xıdır Peyğəmbərin özü, Xıdır Peyğəmbərin qeyb olması, qırtlar və sərbəst Bu kitabların hamısı hazır Əbdülrəşid Bakıvinin Əcəibəl-nəvə. O kitaba baxın, coğrafiya kitabıdır. Mərhum Ziya Dünya Tovunu tərcümə edibdir ərəb dilindən. Orsada hazır ki, Qızıl Sun ağa şeyində son qeybində, son qeybində. Savalanın dağına qalxdı. O göldə Savalanın zirvəsində o göldə yuyundu və o dağda qeyib oldu atını həmin gölün yanında çiməldiyirdi. Bu məşhur yer çox müqəddəs. Biz peyğəmbər məkanı. Digər bir tərəfdən Zərdis peyğəmbər haqqında da yazılarçı. Zərdis peyğəmbər çətinlikdə olanda, qız daha doğrusu onu təqib edəndə, təqib edəndə. Təqibdən canını qurtarmaq üçün sovalanda yerləşirdi, sonra da qayıdıb gəlirdi ə e, ən zamandan savalanına gözün e, necə həzrət peyğəmbər e, Xeyvənd dağına, başqa dağlara gedirdi deyək ki, o dağlarda e, vəhgiləri qazmaya. Və yaxud deyək ki, Musa peyğəmbər Tur siniyə qaxırdı. Zərriş peyğəmbər də və Azərbaycan e, deyək böyük ümid olan peyğəmbərlər də Savalanı ziyarət edib, Savalan'a gedirdi. Savalan da e, bizim üçün E, demək Tur Sina kimi müqəddəs bir dağ. Mən inanıram ki, bir zaman hələ sonraya ziyarətə gedəcəyik. O bizim mərkəzi yerimizdir.